Hər birini salamlayıram, qarşınızda Əli müəllimdir. Bu videoda sizlərə Dövlət İmtahan Mərkəzinin 2025 coğrafiya test topusundan yerin planetar və geoloji inkişafı mövzusunun suallarını izah edəcəm. Başlayaq ilk sualdan. Deyir, Fanerozoy eonuna aid olan geoloji eralar bildiyimiz kimi Fanerozoy eonu 3 geoloji eraya bölünür. Paleozoy, Mezozoy və Kaynozoy eralarından söhbət gedir. Birinci sualda cavab olacaq B variantı. İkinci sualda deyir ki, Antkardilyer dağ qurşağında yerləşən vulkanlar. Gəlin baxaq, Antkardilyer hansı ərazini əhatə edir? Antkardilyer gördüyümüz kimi Şimali Amerika və Cənubi Amerika materiklərinin qərb hissəsidir. Bu ərazidə yerləşən vulkanları tapmalıyıq. Gəlin başlayaq Y-dən. Y variantında Tupkal Atlas dağlarının zirvəsidir. Atlas dağları Afrikanın şimalında yerləşir. Ümumiyyətlə Tupkal vulkan deyil. Y variantı yanlışdır. D variantında Mitchell Appalaç dağının zirvəsidir. Bu vulkan deyil. D yanlışdır. C variantında Kilimanjaro yanlışdır. Afrikada yerləşir Kilimanjaro. Antkardiliyerdə daxil deyil. B variantında Kostyushka Böyük su ayrıcı dağlarının zirvəsidir. Avstraliyanın şərqində yerləşir. Antkardiliyerə daxil deyil. Cavabımız qaldı A bəndi. Kolima, Cotopaxi və San Pedro. Kolima vulkanı Meksikada, Cotopaxi Ekvadorda, San Pedro isə Argentina və Çili sərhədində yerləşir. Üçüncü sualda bizə deyir ki, Wegener'in nəzəriyyəsinə görə ilk yaranan quru sahəsi adlanır. Təbii ki, Pangeadan söhbət gedir. Daha sonra dördüncü sualda deyir ki, insanın əmələ gəldiyi geoloji dövr. İnsanın əmələ gəldiyi geoloji dövr antropogendir. Erası isə Kaynozoy erasına aiddir. Beşinci sualda deyir ki, qədim platformalar əmələ gəldiyi eralar. Bildiyimiz kimi geosignal platforma paraqrafından bilirik ki, qədim platformalar Kembriyə qədərki dövrdə yaranıb. Yəni, söhbət Arxey və Proterozoy eralarından gedir. Altıncı sualda deyir ki, Şimali Amerika və Avrasiyanın şimalında çoxillik donuşluğun yarandığı era və dövr, söhbət 4-cü dövr buzlaşmasından gedir. Bildiyimiz kimi 4-cü dövr buzlaşması baş verib Kaynozoyun 4-cü dövründə. Buna antropogen dövrdə demək olar. Daha sonra 7-ci sualda Kaynozoy erasına aid olan geoloji eraları qədimdən cavana doğru düzün. Kaynozoy bildiyimiz kimi 3 geoloji eraya bölünür. Paleogen, neogen və antropogen dövrlərinə. Burada Triasdan təbaşirlə Trias Mezozoyun erasıdır. Burada deməli 2 ilə 4-lər variantdan çıxsaq, deməli ya C-dir ya da Y-dir. Qədimdən cavana deyilsə Paleogen, Neogen və Antropogen. 3, 5, 1 Y variantı. 8-ci sualda deyir ki, Fanerozoy eonuna aid deyil. Deməli, Lavrasiya və Gondvananın parçalanaraq müasir materiklərə əmələ gətirməsi bu Mezozoydur. Mezozoy Fanerozoy eonuna daxildir. Daha sonra Pangea'nın Lavrasiya və Gondvanaya parçalanması Paleozoy erasına baş verib. Paleozoy gördüyümüz kimi Fanerozoya aiddir. Fanerozoy 3 yerə bölünür. Paleozoy, Mezozoy və Kaynozoya. B-ni götürmürük. Örtülü toxumlu bitkilərin, məməlilərin və quşların yaranması Mezozoy erasına aiddir. Mezozoy erası bildiyimiz kimi Fanerozoy eonunun tərkibindədir. Qədim qırışıqların, güclü vulkanizmin başlanması deyirsə, gördüyümüz kimi bu Arxey erasına aiddir. Arxey isə Kriptozoy eonunun tərkibindədir. Cavab D variantıdır. Gördüyümüz kimi Kriptozoy, Arxey və Proterozoy eralarına bölünür. Bizə Fanerozoya aid olmayan lazım idi. Y variantında da Tetsu okeanının parçalanması Kaynozoy erasına aid olacaq. Kaynozoy da Fanerozoyun tərkibindədir. 9-cu sualda deyir, Kriptozoy eonuna aid deyil. Deməli, A-da deyir ki, dəmir və polimetal filiz yataqları yaranmışdır. Gəlin bunu geoxronoloji cədvəldən baxaq. Görürük ki, deməli, dəmir və polimetal filizlərinin yaranması Arxey və Proterozoy eralarına aiddir. Yəni, bu Kriptozoy eonunun tərkibindədir. A doğrudur. Örtülü toxumlu bitkilər və qədim sürünənlər yaranmışdır. Bu Mezozoy erasına aiddir. Mezozoy Fanerozoy eonuna aid olan bir eradır. Cavab B-dir. Bakteriyalar və ibtidai hüceyrələr doğrudur. Güclü vulkanizm başlanması doğrudur. 2 geoloji eraya bölünməsi doğrudur. Daha sonra 10-cu sualda bizə deyir ki, cədvəldə verilən geoloji dövrlərdən hansıların yerini dəyişsək, onların qədimdən cavana doğru düzgün sırasını müəyyən etmək olar. Deməli, biz burada görürük ki, burada Silurla Devonun yeri dəyişilib. Necə olmalıdır? Kembri, Ordovik, Silur, Devon, Daş kömür, Perim, Trias, Yura, Təbaşir, Paleogen, Neogen, Antropogen. Bunların sıralaması belədir. Silurla Devonun yerini dəyişsə, sıralama düzəlir. 11-də də deyir ki, yenə hansıların yerini dəyişsə, artıq burada cavandan qədimə doğru sıralama olar. Deməli, biz burada nəyi dəyişsək düzələr? Paleogen, Yura, Daş kömür. Baxın, burada Ordoviklə Siluru dəyişsək, sıralama düzələcək. Necə olmalıdır? Kembri,
Ordovik 5 olmalıdır. Sonra olmalıdır Silur, Devon daş kömür, Perim. Sonra Trias, Yura, Təbaşir, Paleogen, Neogen, Antropogen. 12-ci sualda bizə deyir ki, yerin geoloji inkişafına aiddir. Deməli, kütləvi lava püskürmələri baş vermişdi. Bu, yerin planetar inkişaf mərhələsinə aiddir. Yerin mantiyası və nüvəsi yaranmışdı. Planetara aiddir. Yer qabığının təbəqələri yaranmışdı. Bu doğrudur. Çünki burada yerin deməli bazalt qatı yaranmışdı planetar inkişaf mərhələsində. Amma ki, deməli qranitlə çökmə qatı geoloji inkişaf mərhələsində yaranmışdı. Cavab C variantıdır. 13-cü sualda bizə deyir ki, Kaynozoya aid deyil. Pantalasın parçalanması bildiyimiz kimi Mezozoy erasına aiddir. Cavab elə A'dır. 14-də deyir ki, Kaynozoyu Mezozoydan fərqləndirən xüsusiyyət. Deməli, baxaq. Vulkanizm prosesləri baş vermiş ki, xeyr, aid deyil. Burada nəyə götürəcəyik? Cavab Y variantıdır. Kaynozoy erasında Xəzər və Aral qapalı hövzəyə çevrilmişdir. Bunda səbəb nədir? Tetis okeanının parçalanması. 15-ci sualda deyir ki, geoloji dövrlərin nisbi yaşlarına görə qədimdən cavana doğru ardıcıl düzün. Buradan qədimdən cavana doğru düzsək, burada ən yeni 3-dür. Ən axırda 3 olmalıdır. Ən qədim burada Kembridir. Sonra gəlir Trias, sonra gəlir Paleogen, ən axırda da 4-cü dövr. 4, 2, 1, 3 Y variantı. Daha sonra 16-cı sualda deyir ki, yerin inkişafının ilk mərhələsindən fərqli olaraq hazırda kütləvi vulkan püskürmələrinin müşahidə olunmamasının səbəbi təbii ki, yerin planetar inkişaf mərhələsində yer qabığı o qədər də qalın deyildi, bərk deyildi. Ona görə də vulkan püskürmələri tez-tez baş verirdi. Hətta bunun vulkan püskürmələrinin kütləvi baş verdiyi dövrə ay erası deyilir. Amma artıq geoloji inkişaf mərhələsində bərk və qalın yer qabığı yarandığı üçün bu vulkan püskürmələri davamlı şəkildə baş verməməyə başladı. Keçək 17-ci suala. 17-ci sualda geoloji dövrləri qədimdən cavana salamamızı istəyir. Burada deməli ən qədim olacaq daş kömür, sonra olacaq təbaşir, sonra olacaq paleogen, sonra olacaq neogen. 1, 2, 4, 3 C variantı. 18-də deyir, sıxırların mütləq yaşı. Sıxırların mütləq yaşı tərkibində olan radioaktiv elementlərin parçalanma müddətinə görə təyin olunurdu. Nisbi yaşı isə yatma ardıcılığına görə idi. Daha sonra 19-da Kaynozoyda baş verən ən mühüm hadisələr Pangeanın parçalanması, buzlaşma doğrudur. Pangeanın parçalanması, amma ki, bu Paleozoy erasına aiddir. A yanlışdır. Alp dağı əmələ gəlməsi buzlaşma doğrudur. Cavab B variantıdır. C-də Hertzin dağı əmələ gəlməsi Kaleodon Hertzinə aiddir, yəni Paleozoy erasına aiddir. Alp dağı əmələ gəlməsi burada doğrudur, amma nəhəng cür sürünənlərin meydana gəlməsi bu yanlış xüsusiyyətdir. Y variantında Kimmerin Mezozoya aiddir. 20-də hansı geoloji eralarda atmosfer sərbəst oksigen daha çox olmuşdur? Bu Fanerozoy eonuna aid olan eraları seçməliyik. Fanerozoyun eraları isə burada Mezozoy ilə Kaynozoydur. 21-də deyir ki, Kriptozoy və ya Kembriyə qədərki dövrü niyə gizli həyat çağı adlandırırlar? Çünki bu dövrdəki süxurlarda canlı orqanizm qalıqlarına rast gəlinməmişdir. Hətta biz burada da bunu qeyd eləmişik. Baxın. Kriptozoy eonunda canlı orqanizm qalığı tapılmadığı üçün gizli həyat eonu adlanır. Cavab olacaq B variantı. 22-ci sualda bizə deyir ki, yerin geoloji inkişafla bağlı hansı fikirlər doğru deyil? Deməli, üzvün mənşəli çökmə süxurlar Biyogenə qədərki mərhələdə yaranıb doğrudur. Buna əsasən biz oxuyacağıq biosfer bölməsində əslində. Yenə də bunu bilək. Daha qədim süxurlarda tapılan canlı orqanizm daha mürəkkəb yox, daha qədimdirsə, daha sadə quruluşa malik olmalıdır. 2 yanlışdır. Cavan platformaların yox, qədim platformaların bünövrəsi Kembriyə qədərki dövrdə qoyulub. Cavan platformaların bünövrəsi Paleozoyda qoyulub. 3 də yanlışdır. Materik tipli yer qabığı okean tipli yer qabığından qalındır, düzdür. Çünki onun qranit qatı var, amma okean tipli qranit qatı yoxdur. 5-də deyir ki, Paleozoy erası 2 qırışıqlıq mərhələsindən ibarətdir. Yanlışdır, xeyr, 2 yox, 3 qırışıqlıq. Hətta sizə bunu göstərim. Deməli, baxın, gördüyümüz kimi Paleozoy erası Baykal, Kaleodon, Hertzin qırışıqlıqlarından ibarətdir. 2 yox, 3 olmalıydı. 5-i də götürürük. 2, 3, 5 cavab A variantıdır. Baykal qırışıqlığı 2 eranı əhatə edir, doğrudur. Gördüyümüz kimi Baykal Proterozoy ilə Paleozoy eralarını əhatə edir. 23-cü suala baxaq. 23-cü sual səhv etmirəmsə keçən ilin qəbul sualı idi. Deməli, Kaynozoyun dağlarını verib bizə. Avrasiyada yerləşən Kaynozoya aid bir dağ seçməliyik. Məsələn, burada 1-ə Kunlun verib. Kunlun Mezozoya aid bir dağdır.
Yanlışdır. D variantını buradan çıxırıq. Daha sonra biz 2-yə bunların yerləşdiyi ölkələrin inkişafına görə seçməliyik. Məsələn, sahil sıra dağları deməli ABŞ və Kanada ərazisində yerləşir. Bunların hər ikisi inkişaf etmiş ölkədir. Oxşarlıq inkişaf etmiş ölkə olmalıdır. İnkişaf etməkdə olan yeni sənaye çıxdı buradan. B, C getdi. Daha sonra burada Himalay dağlarının yerləşdiyi ölkə. Himalay dağlarının yerləşdiyi ölkə zirvəsi Nepaldır. Nepal inkişaf etmiş ölkə deyil. Avtomatik buna çıxacaq. Burada avtomatik qalır A variantı. 24-cü sualda Kaynazoy ilə Mezozoyu Venn diaqramında müqayisə etməmizi istəyir. Müasir landşaft və müasir insan Mezozoydur. Trias ilə təbaşir deməli, bir dəqiqə bunları AB kimi yazaq. Müasir landşaft, müasir insan Kaynazoydur. Trias ilə təbaşir Mezozoyun dövrlərdir. Himalay, Pamir, Qafqaz bunlar Alp qırışıqlığında yaranan dağlardır. Kaynazoya aiddir. Fanerozoy eonudur hər ikisi. Kimmer qırışıqlığına aiddir Mezozoy. 1-ə AC, 2-yə BY, 3-ə D. Cavab D variantı. 25-də yenə də Kaynazoy ilə Mezozoyu Venn diaqramında müqayisə etməyimizi istəyir. Paleogen, neogen və antropogenə bölünür Kaynazoy. Verxoyansk, Çerski, Kunlun Mezozoyda yaranıb Kimmer qırışıqlığına aiddir. Muradxanlı, Mollakət neft yataqları Mezozoyda formalaşıb. Bunu Azərbaycanın faydalı qazıntılar paraqrafında keçməlisiniz. Daha deməli, bunlar İmişli və Kürdəmir ərazisində yerləşir. Deməli, bu Mezozoya gedir. Şimali Amerika və Avrasiyada hər iki sahət dağlar var, bəli. Məsəl üçün, Kaynazoya aid Şimali Amerikada Kordilyer, Mezozoya aid deməli, Kordilyerin qayalı hissəsini götürə bilərik. Avrasiyada Kaynazoya aid Himalay, sonra Alp, Qafqaz, bunları misal göstərmək olar. Avrasiyada Mezozoya aid Verxoyansk, Çerski, Suxoytalni misal göstərmək olar. Deməli, bu gedir oxşarlıq. 4-cü dövr buzlaşması da Kaynazoya aiddir. 1AY, 2BS, 3D. Cavab olacaq Y variantı. Keçək 26-cı suala. 26-cı sualda yenə də Kaynazoy ilə Mezozoyu Venn diaqramında müqayisə etməmizi istəyir. Kimmeri dağı əmələ gəlməsi Mezozoya aiddir. Fanerozoy eonudur hər ikisi. Tetsi okeanın parçalanması Kaynazoydur. 4-cü dövr buzlaşması Kaynazoyda baş verib. Qədim sürünənlər Mezozoyda yaranıb. 3 geoloji dövrə bölünür hər ikisi. Kaynazoy bölünür Paleogen, Neogen və Antropogen dövrlərinə. Mezozoy bölünür Trias, Yura və Təbaşir dövrlərinə. 27-ci sualda Lavrasiya və Gondvananın müasir materikləri yaranması söhbət Mezozoydan gedir. Baxın, burada müasir materik, müasir okean sözünü görürsünüzsə, düşünmədən Mezozoy götürün. İkisi M ilə başlayır. Belə yadda saxlaya bilərsiniz. Amma ki, diqqət eləməlisiniz ki, müasir landşaft, müasir relyef Kaynazoya aiddir. İstisnadır o. 28-ə baxaq. 28-də Paleozoy ilə Kaynazoyu müqayisə etməyimizi istəyir. Hersin dağı əmələ gəlməsi Paleozoya aiddir. Himalay dağları Kaynazoyda yaranıb. Müasir relyef, baxın, bayaq dediyimdir, Kaynazoy. Qədim dağ sistemləri formalaşmağa başlamışdır Paleozoyda. Hər ikisi də Fanerozoyun erasıdır. Deməli, 1AD, 2BS, 3Y. Cavab 28-də B variantı olacaq. 29-cu suala baxaq. Paleozoy erasına baş verən hadisələr. A-da deməli, örtülü toxumlu bitkilərin yaranması bu deməli Mezozoya aiddir. Yanlışdır. Həm də ilk filiz faydalı qazıntıların yaranması arxaya aiddir. İlk bakteriyaların meydana gəlməsi Protorozoya aiddir. Yosunların bakteriyalara onurğasızların deməli əmələ gəlməsi Kimmer qırışıqlığı burada Mezozoya aiddir. Suda quruda yaşayanların inkişafı Tetsi okeanının parçalanması. Elə burada Tetsi okeanının parçalanması Kaynazoya aiddir. Suda quruda yaşayanların inkişafı Kaledon qırışıqlığı, bəli, Paleozoy erasına aiddir. Daha sonra 30-cu suala baxırıq. 30-cu sualda Kaledonla Hertsin qırışıqlığını müqayisə etməyimizi istəyir bizdən. Deməli, burada dərhal görürəm ki, burada üstə yazılıb ki, Lavrasiya və Gondvananın parçalanaraq müasir materiklər əmələ gətirməsi. Bu Mezozoya aid bir xüsusiyyətdir. Mezozoyda Kimmeri qırışıqlığıdır. Bunların heç birinə aid deyil. Üstləri variantdan çıxsaq, avtomatik cavabımız qalır A variantı. Appalas dağları formalaşmışdı hər ikisində. Perm və daş gömürə əhatə edir Hertsin qırışıqlığı. Devon və Silurə əhatə edir Kaledon qırışıqlığı. Baxın, bu cədvəlində bunu görə bilərik. Deməli, Kaledon Devonla Silurə aiddir. Hertsin isə Permdən daş gömürə aiddir. 31-ci sualda deyir ki, yerin planetar inkişaf mərhələsində baş vermiş hadisələrin ardıcılığının pozulduğu sıranı müəyyən edin. Deməli, baxın, burada gəlin birbaşa cavaba tapaq. Deməli, 5-ə baxın diqqətlə. Ay yarasını verib, sonra verib ilkin okean, sonra verib
yerin daxilində temperaturun artması. Baxın, bu proses belədir. Birinci ay erası olur. Ay erası nədir? Ay erası kütləvi vulkan püskürmələrinin baş verdiyi dövrdür. Baxın, diqqətlə qulaq asın. Ay arasında vulkanlar püskürür. Deməli, yerin daxilində temperatur artması nəticəsində vulkanlar püskürür. Sonra nə baş verir? Sonra vulkan püskürməsi nəticəsində lava yer üzərinə yayılır. Yer bərkiyir. Lavadan çıxan, belə deyim də, tüstü yuxarıda buludları yaradır, yəni atmosfer qatını yaradır. Atmosfer qatı yaranandan sonra ilk yağışlar yağır. İlk yağış yaranandan sonra ilk okean yaranır. Yəni birinci ilk atmosfer yaranmalıdır, sonra ilk okean olmalıdır. Yəni bu sıralama burada səhvdir. Cavab C variantıdır. 32-ci sualda eonları xüsusiyyətlərini seçməliyik. Deməli, Lavrasiya və Gondvananın müasir materiklərə parçalanması mezozoid. Qədim qırışıqlıq və güclü vulkanizm başlanması arxeid. Tək-tək onurğasızların əmələ gəlməsi proterozoid. Pangeanın Lavrasiya və Gondvanaya parçalanması paleozoya aiddir. Deməli, indi burada biz nəyi seçməliyik? Kriptozoyun eralarını seçək. Deməli, kriptozoya arxeidlə proterozoid. Birinci tərəf kriptozoyda 1-dən 3 yazılmalıdır. Ya D-dir, ya da Y-dir. 1-ə B, 2-yə, 3-ə C olmalı. Cavab Y variantı. Deməli, 33-cü suala baxaq. 33-də deyir ki, deməli, biz bu cədvəli tamamlamalıyıq. Deməli, biz burada fanerozoyun bir erasını yazmalıyıq. Məsələn, burada proterozoy fanerozoyun erası deyil. Bu kriptozoya aiddir. C-ni çıxdıq. Sonra antropogenin hansı eraya aid olduğunu seçməliyik. Antropogen kaynozoyun dövrüdür. Cavab avtomatik gəlir. Bir dənə kaynozoy olsa Y variantına var. 34 də bayaq baxın bu tip suallar eynidir. Burada da cavab olacaq. Baxın onunla eyni cavab. 4'tür burada baxın. Pozulduğu soruşur burada da. Niyə? Ay erasında oldu. Birinci atmosfer yaranıb yağış yağmalıdır ki, sonra okean yaransın. Yəni burada sıralama fərqlidir. Səhv verilir. 35'te deyib, deməli, baxaq, açıq suallara keçdik. Deyir ki, mezozoy və kaynozoy eraları eyni sayda geoloji dövrə bölünür. Baxaq, mezozoy bölünür triasürə, təbaşirə, kaynozoy bölünür paleogen, neogen, antropogenə. Hər ikisi 3 eraya bölünür, doğrudur. Qabağına da doğru yazıb, götürürəm. Dəmir filizi, polimetal filizləri, qranit yataqları arxedə yaranmağa başlamışdı. Bəli, bu doğrudur, amma qabağına yanlış yazıb, götürmürəm. Yerin inkişafı boyunca dəniz və quru mərhələləri bir-birini əvəz edir. Bəli, qabağına doğru yazılıb. Tets okeanı Lavrasiya materikindən şimalda qalan geniş ərazini əhatə edir. Xeyr, bu yanlış xüsusiyyətdir. Bu şimal buzlu okeandır. Qabağına doğru yazıb, götürmürük. Kriptozoya eonunun süxurlarında zəngin bitki və heyvan qalıqları müəyyən edilmişdir. Xeyr, bu fanerozoya aiddir. Çünki burada canlı orqanizm qalıqlarına rast gəlmədiyi üçün bu gizli həyat adlanırdı. Bu səhvdir. Qabağına da səhv yazıb, belə götürürük. Lavrasiya və Gondvana paleozoy erasında müasir materiklər yaranmışdır. Xeyr, müasir materiklər mezozoyda yaranıb. Səhvdir, qabağına doğru yazıb, götürmürük. Cavabımız oldu 1, 3, 5. 36-cı suala baxaq. 36-da deyir ki, mezozoy qırışıqlığı ilə Alp qırışıqlığının oxşar xüsusiyyəti Avstraliya materikində rast gəlinmir. Deməli, Avstraliya materiki tamamilə platformadır. Burada Alp qırışıqlığına aid dağ yoxdur. Kaledon Hertz'inə aid dağ var. Həmçinin bəli, mezozoy aid dağ da yoxdur. Bir götürürük. Geosinkronal inkişafın 4-cü mərhələsindədir. Mezozoy ilə Alp xeyr. Alp qırışıqlığı geosinkronal inkişafının 3-cü mərhələsindədir. 2 yanlışdır, oxşar xüsusiyyət deyil. Fəaliyyətdə olan vulkanlara rast gəlinir. Alpdə onsuz fəaliyyətdə olan vulkanlar məşhurdur. Kordilyer Antda yerləşən fəaliyyətdə olan vulkanlar, İtaliyada Etna, Vezuvi, Stromboli. Burada 100% var. Gəlin baxaq Mezozoyda fəaliyyətdə olan vulkan varmı? Baxın burada Mezozoyda qayalı dağlarda fəaliyyətdə olan vulkanlar mövcuddur. Buna götürə bilərik. Sonra 4'də deyir ki, Şərqi Avropa düzəliyində kiçik sahə tutur. Xeyr, olmaz. Şərqi Avropa qədim platformadır. Qədim platformalar arxeid proterozoyda yaranıb. Alpa aid ola bilməz. Orta qırışıqlıq vilayəti mezozoydur. Buna aidiyyəti, Alpa aidiyyəti yoxdur. Cavab 1-dən üst. 37-də yerin planetar inkişaf mərhələsi üçün səciyyəvidir. Cavan dağlar geoloji inkişaf mərhələsidir. Kaynozoyda baş verib. Kütləvi lava püskürmələri düzdür. İri neft qaz yataqları geoloji mərhələyə aiddir. Kimmeri dağ əmələ gəlməsi mezozoydur, yəni geoloji mərhələdir. İlk atmosferin yaranması bəli, planetar mərhələyə aid. 38-də də eyni sualdır. 38-də deyir ki, materik tipli yer qabığı əmələ gəlmişdir. Xeyr, yanlışdır. Materik tipli yer qabığı 3 hissədən ibarətdir. Çökmə, qranit, bazalt. Geoloji inkişaf mərhələsində yalnız bazalt yaranmışdır, hələ tam formalaşmamışdır. Biri burada götürə bilmərik. İri neft-qaz yataqları geoloji mərhələyə aiddir. Kütləvi yağışlar doğrudur. Radioaktiv parçalanma nəticəsində maddələrin manyedə əriməsi doğrudur. Kaledon Hertzin dağ əmələ gəlməsi
Paleozoy erasına aiddir. Bu da geoloji inkişaf mərhələsidir. 39-a baxaq. 39-da cədvələ əsasında uyğun sıraları seçməyimizi istəyir bizdən. Süxurlarda daşlaşmış bitki heyvan qalıqlarına əsasən onun yaşadığı dövr müəyyən olunur. Doğrudur. Qabaqdan doğru yazılıb götürürəm. Kriptozey eonunda yaranan süxurlar tapılmadığı üçün gizli həyat eonu adlanır. Bəli. Amma qabağına səhv yazıb götürmürəm. Suxurların tərkibində qalan qurğuşunun miqdarına görə onların neçə il əvvəl yarandığı təyin olunur. Bəli, oluna bilər. Qabağına doğru yazıb götürürəm. Nisbi yaş suxurları bir-birinə nəzərən təyin olunur. Doğrudur. Amma qabağına yanlış yazıb götürmürəm. Çünki nisbi yaşa görə daha altda olan daha qədimli, daha üstdə olan daha cavandır. 5-də deyir ki, suxurların mütləq yaşı onların yatım ardıcılığına görədir. Səhvdir. Bu nisbi yaşdır. Mütləq yaş radioaktiv elementlərin parçalanma müddətinə görə müəyyən olunur. Yanlışdır, yanlış yazılıb götürürəm. 6-da deyir ki, üst qatlarda yerləşən suxur alt qatlardakına nisbətən qədimdir. Xeyr. Alt qatda yerləşən daha qədimdir, üstdə yerləşən daha cavandır. Səhvdir. Qabağına doğru yazıb götürmürəm. Gəlirik son 2 suala. Son 2 sualda deyir ki, yerin geoloji inkişaf ardıcıllığını göstərən xəritə sxemləri qədimdən cavana. Deməli, bu çox rahat bir test tapşırıqdır. Birinci nə olub? Birinci Pangea olub, gördüyümüz kimi. Sonra parçalanıb Lavrasiya, Gondvaniya, da sonra parçalanıb müasir materiklərə. 2-3-1. Gəlirik son suala. Deməli, Kaleodon qırışıqlığının əmələ gəlməsi, Kaleodon qırışıqlığı Paleozoya aiddir. Tets okeanının parçalanması Kaynozoydur. Cavan dağların yaranması Kaynozoydur. Gondvana və Lavrasiyanın parçalanması müasir materiklərin Mezozoydur. Müasir okeanların əmələ gəlməsi Mezozoydur. 1-ə B, S, 2-yə D, Y, 3-ə A.